Ali Başkomandan yorulmadan, usanmadan xarici media nümayəndələrinin suallarını cavablandırmağa davam edir. Soyuqqanlı, hər məsələdən agah, hazır cavab, təmkinli, məsuliyyətli bir dövlət başçısı var ekranlarda. O, həm də informasiya müharibəsində Azərbaycan xalqının Ali Başkomandanıdır. Prezident İlham Əliyev bu dəfə Kiselyovun verilişində diplomatik biliklərini və natiqlik üstünlüyünü nümayiş etdirir. Ali Başkomandan Türkiyənin NTV kanalına müsahibəsində növbəti qələbənin anonsunu verir. Bizim son hədəfimiz dəyişməz olaraq qalır. Azərbaycanın beynəlxalq təşkilatlar, dünya birliyi tərəfindən tanınan ərazi bütövlüyü, torpaq bütövlüyü təmin edilməlidir. Bütün bu mesajlardan sonra erməni əsgərini şanlı Azərbaycan ordusu qarşısında yalnız narkotik ovundura bilər. Yəqin ki, başı pozuq ordu daha ucuz başa gəlir. Öz əhalisinə qarşı amansız davranan erməni dağasından vicdanlı addım gözləmək sadəlövhlük olardı. Düşmən bu dəfə Azərbaycan tərəfində dəfin mərasimini hədəf alır. Çala Ermənistan ordusunun cəbhə xəttindən kifayət qədər aralda yerləşən yaşayış məntəqələrimizdən birinə atdığı iri çaplı mərminin nəticəsində yaranıb və bu çalanın özü silahın kütləviliyinin, zərər vermə kütləviliyinin dərəcəsini göstərir. Rəşadətdə Azərbaycan ordusu Füzuli rayonunun Arış, Cəbrayıl rayonunun Doşulu, Xocavənd rayonunun Edişə, Düdükçü, Edilli, Çıraquz kəndlərini işğaldan azad edir.